Bak bu nedir? Bu ne bir abartçılıktır? Bu ana linyaya kim izazı verir size? Kim izazı verir ki ana linyaya siz hava vurursunuz? Çilingir orada da çilingir'e deyirəm ki, ana linyaya kim izazı verir siz hava vurursunuz? Deyil məktəbin. Məktəbin sistemində deyir ki, su var, ona göre hava vurur. Kanalımıza müraciət edən Ucar rayon sakini Bəxtiyar Kərimov bildirir ki, qaz idarəsinin əməkdaşları rayonda yerləşən ana xəttə hava vurur. Bu da sayğaclarda qaz sərfiyyatının artmasına səbəb olur. Əlavə edir ki, əlaqədar qurumla heç bir nümayəndə məsələni aydınlaşdırmayıb. Gel bura. Bak bu nedir? Bu ne bir abartçılıqdır? Bu ana linyaya kim izazı verir? Size kim izazı verir ki ana linyaya siz hava vurursunuz? Çilingir orada da çilingir'e deyirəm ki, ana linyaya kim izazı verir siz hava vurursunuz? Deyil məktəbin. Məktəbin sistemində deyir ki, su var, ona göre hava vurur. Məktəbi çək. Məktəb buradan 1 kilometr aralıdadır səki. 700-800 metre aralıdadır məktəb. Məktəbin sistemində su düşübdür. Məktəbin sistemində niye vurmursan, getir bura hava. Ana linyaya vurursan. Götür bura. Gel bura. Hava bunun sistemi. Hava bunun hava sistemidir. Gel bura. Abi bu milletin cibinden anca uğurluk eline. Vicdanınız olsun sizin. Kompresörle baş kürajı kompresör işleyin. Sen kabuğun nömrəsini de çek. Bunu nömrə. Bu asfalt zavodun maşında da. Gel bura. Şimdi gel tutak, gel bura. Hey! Arat silincərsən. Qazlar silincərsən. Niyə sistemi hava vurursun? Qardaş, mühəndis var, canım mühəndis var. Nə bir yavurçuluqdur bu? Nə vurursun? Hava vurursun. Dur bayaq. Vicdanınız olsun, cəmatın cibindən azca vurduq edir. Zəng elə mühəndisə, mühəndisin gəlsin bura.